Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Bir neçə il öncə insult keçirən meyxanaçı Ağa Kərimin səhhətindən xəbər var. Bir az xəbər verir ki, Lent azı açıqlama verən meyxanaçının oğlu bildirib ki, atasının vəziyyəti kafidir. Atamın vəziyyətində irəliləyiş yoxdur. Əvvəl necə idisə indi də elədir. Hatırladaq ki, Ağa Kərimin oğlu mayın 6-sında Lent azı açıqlamasında bu sözləri demişdi. Atamın səhhətini yaxşı demək olmaz. Həkimlər müalicə yazıblar. Deyiblər ki, ev şəraitində müalicələrini davam etdirsin. Həkimlərin fikrincə xəstəxanada edə biləcəkləri nəsə yoxdur. Sadəcə ev şəraitində müalicəsi davam etdirilməlidir. Çox bədbinləşib. Danışdırmasan danışmaz. Amerikalı sevilən məşhur aktyor müğənni Samuel Wright vəfat edib. Bir az xəbər verir ki, bu barədə Variyyətin nəşri məlumat yayıb. 74 yaşında dünyasını dəyişən aktyorun ölüm səbəbi isə hələlik açıqlanmayıb.